Salam dostlar, bu videoda Angela Duckworth-un Əzm kitabından çıxardığım nəticələri sizinlə bölüşmək istəyirəm. Bu kitab özgüvən, istedad və uğur barədə düşüncələrinizi dəyişə bilər. Angela Duckworth böyük hədəflərə çatmağın açarı olan xarakterin güc anlayışını araşdırır. O iddia edir ki, uğuru şərtləndirən təkcə istedad deyil, həm də xəyalınıza gedən yolda çətinlikləri dəf etmək bacarığıdır. Kitabdan çıxardığım 4 önəmli nöqtəni sizinlə bölüşmək istəyirəm. Başlayaq. Kitabdan çıxardığım ilk nəticə budur ki, əzmkarlıq çox vaxt istedaddan daha vacibdir. Duckworth istedadları olmayan, sadəcə olaraq əzmkarlıqları və öyrənmək istəyi ilə uğur qazanan insanların bir çoxundan nümunə gətirir. Buradan anlayırıq ki, əgər bir hədəf uğrunda əzmlə çalışsaq, bu yolda istedadı olub çalışmayanlardan qat-qat yüksək nəticə əldə edəcəyik. İkinci vacib məqam coşqudur. Duckworth gördüyümüz işə qarşı coşqunun önəmini vurğulayır və deyir ki, hədəfimizə doğru getdiyimiz yolda coşqu olmadan çətin anlarda səbir edə bilməyəcəyik. Həyatlarını həqiqətən ruhlandıran bir işə həsr edən idmançı və elm adamlarına diqqət etsək, onların başqalarından dəfələrcə daha böyük uğur qazandıqlarını müşahidə edə bilərik. Deməli, təkcə çox çalışmaqla uğur əldə edilmir. Coşqu yaradan şeylər üzərində işləmək bizi uğura çatdırır. Qeyd edilməli üçüncü məqam ətrafımızla bağlıdır. Duckworth vurğulayır ki, uğura gedən yolda yaxınlarınızın və həmfikirlərinizin dəstəyi böyük rol oynayır. Bu, özümüzü bizə inanan, yeni nailiyyətlər əldə etmək üçün ruhlandıran insanlarla əhatə etməyin nə qədər vacib olduğunu düşünməyə vadar edir. Məşhur TED çıxışında Angela Duckworth deyir ki, əzmkarlıq yalnız keyfiyyət deyil, həyat tərzidir. O, əzmkarlıq və coşqunun necə qeyri-adi nəticələrə gətirib çıxara biləcəyi barədə sözlərini təsdiqləyən şəxsi hekayələri və araşdırmalarını paylaşır. Hamımız yadda saxlamalıyıq ki, uğura aparan yol uzun və çətin ola bilər, ancaq əzmkarlıq və coşqu bizə istənilən maneələri dəf etməyə kömək edəcək. Sonda demək istərdim ki, Əzm kitabı mənə yeni fikirlər və motivasiya verdi. Kitabı mütləq oxuyun. Unutmayın, uğur təsadüf deyil, səy və özünə inamın nəticəsidir. Baxdığınız üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, bəyənib kanala abunə olun.